olan səbəb yəqinki sosial durumdur. Bir də aparılmayan düzgün tərbiyə. Aparılmayan düzgün tərbiyə. Mənə elə gəlir bundan. Sonradan bunları sosial şəbəkədə, televiziyada göstərmək düzgündürmür sizcə? Məncə düzgün deyil. Ona görə ki, gərək bu növrədən tərbiyəni düzgün quraqsan ki, sonradan bu xoşa gəlməz hadisələr baş verməz. Səbəb ilk öncə ərinin yaxşı münasibət göstərməməsi, onun başını boş bıraqması, biz deyəndə belə. Sonradan bunları sosial şəbəkədə, televiziyada göstərmək sizcə düzgündür? Xeyr, düzgün deyil. Niyə? Bilmiyorum, ailə iç məşələrdir, onu məncə bayraq çıxarmaq o qədər düzgün deyil. Buna səbəb cəmiyyətin maariflənməməsi. Doğrudan cəmiyyət çox geridə gedir bu sahədə. Yəni, qadınların belə tanımadığı oğlanlarla qaçması həm ailə, həm də mentalitet. Məncə budur. Sonradan televiziyada ya sosial şəbəkədə paylaşılması düzgündür? Xeyr, düzgün deyil. Həm psixoloji baxımdan. Çünki sosial şəbəkəni uşaq da izləyir, qoca da izləyir, televizorda həmçinin. Bu, yeni yetmələrin, uşaqların psixologiyasına çox mənfi təsir edir. Yəqin ki, sevir qaçır da, yəni. Ailəli qadın. Ailəli qadın. Bunun səbəbi ailələr, necə deyim, mən ki, istədikləri şəxsə... Qaqaş, mən gözüm didib ki, verirəm, o gözlüyü. Qoy bir dənə düşünüm, risk verir, bizə belə. Mən sənə harala fikirəşdim, o... Alıb verirlər torpaqsa bunu. Kişi dansla oynamadın. Dəqiq, nədir səbəbdə xəyal? Sən özün dildən itisən. Ailə tərbiyəsi. Nədir qızdır? Tərbiyəsi yox. Yəni ki, ailənin istədikləri şəxsini evləndirmirlər. Səbəb onda. Yəni ki, ürək istədiyi şəxsə vermir. Nə tədik qurumda mı? Xəyal, o dildən itisən. Deyim, mən burada deyim, daha çəkmişim. Mənimki icarım olmadır. Hə? Ailə, çək deyim, çək deyim. Ailələrin, yəni uşaqların istədiyi şəxslərlə ailə həyatı qurmaqlarına icazə verməsi səbəb budur. Yəni onlar da sonra ailədə münaqişələr yaranır və bu səbəbdə ailənin dağılmasına gətirib çıxarır. Budur. Sonradan bunları sosial şəbəkədə, televiziyada göstərməyi düzgün bilirsiniz. Yox, əlbəttə ki, düzgün deyil. İki səbəb ola bilər məncə. Birinci səbəb qızın istədiyi biri ilə ailə həyatı qurmamasıdır. İkinci səbəb də ki, kişinin ailəsindən alma baxmaması. Bu qədər. Sonradan bunları sosial şəbəkədə, televiziyada göstərməyi düzgün deyil. Düzgün deyil. Ailə münasibətlərinin ümumiyyətlə sosial şəbəkələrdə televizor göstərməsi düzgün deyil mənim fikrimcə. Buna səbəb özünə qiymət verməmək. Əgər o özünə qiymət versə, o cür yollara getməz. Ona görə də hər kəs birinci növbədə öz şəxsiyyətinə hörmət eləməlidir. Öz şəxsiyyətinə hörmət eləməyən heç kimsə hörmət eləyə bilməzdir. Bax, budur və səhv. Sonra da bunlar televizorda, sosial şəbəkədə paylaşılmaq sizcə düzgündür? Nə olur, hər zaman tərbiyəvi əhəmiyyəti varsa düzgündür. Məsələ, orada göstəriş verməlidirlər, yol göstərməlidirlər, deməlidirlər ki, necə olmaq lazımdır. Tərbiyə verilməlidir, yoxsa əsas şu adamları həmişə bu tərbiyədən uzaqdırlar. Ona görə də, məsələ, pis vəziyyətə qalırlar. Ona görə də birinci növbədə hər kəs öz qədrini bilməlidir.